Dostlar, Rüstəm Əlim, bugün xidmətdən Diyanbada mənə zəhlər gəlir. Xalqı küçələrə sağır, xalqı küçələrə çox maraqlı bir şey müşahidə edirəm. Mən istəyirəm elə bugün həm siz, həm də tamaşaçılar bu barədə fikirlərin desinlər, yazın, zəng eləyin, efirə sözünüzü deyin ki, bu nə baş verir ölkədə? Bu dəqiqə Xankəndi ətrafında, Xocalıda, Azərbaycan övladlarımız silah altında düşməndən üzbəyüzdürlər. Ay, nə bilim, ateşkəs oldu, imzalandı, nəm kim geldi, kim geldi, onu boş şeylərdir. Hər gün şəhidimiz var, onu biləsiniz. Hələ bilmək olmaz ki, bundan sonra nə olacaq. Oradan da Lavrov başlayıbdı, ermənilərin gələcəyi üçün nəsə öz, elə bir dədəsin bostanıda Azərbaycan təşrif verməyə başlayıbdı. Azərbaycanın adından, hə. Mənə zəhlər gəlir, Rüstəm müəllim. Bu zəhlərin hamısı anonimdir. İlk dəfədir, belə bir zəngi alıram, nömrə görsənmir, ad yoxdur. Mən dönüb, hara zəng eləyəsən? Salam əleyk, salam. Ya sən hara baxırsan, sən satqınsan, niyə satqın, nə olub ki? Sən xalqı küçələrə çağırmalısan. Sən bilirsən, nə qədər bizim şəhidimiz var, nə qədər şəhidimiz var? Biri deyir 250, biri deyir 300, biri deyir 1000, hər hənin ağzından bir hava çıxır. Deyirəm ki, nə eləməliyəm? Deyir ki, cəmaatı çağırın küçələrə, təcrüb hakimiyyəti yıxmaq lazımdır. Bunlar bizim bazarımızı qırırlar orada. Sən, Qurban müəllim, bundan alsaq söz ola bilməz, bundan alsaq hərəkət ola bilməz. Mən bax, mənim qiymətim budur. Mən onlara hamısına eyni cavabı verdim, Rüstəm müəllim, ki, mən Heydər Əliyev deyiləm. Ki, vəzifəyə görə dövlətimin gələcəyini təhlükə atam, torpaqların işğalına şərait yaradam, 1 milyonun da qaçqın olmasına imkan verəm. Mən Heydər Əliyev deyiləm, mən Surət Sönüq deyiləm. Millət, əziz vətənlər, mənə bu zəng eləyənlər, siz bir şey başa düşün. Siz o öz yox ağlınızdan, öz aləminizdə məni istəyirsinizsə bir xalqımın əleyhinə. Bəlkə də erməni də hara zəng eləyən? Azərbaycan deyil, o da gözəl danışırlar ki. Çox güman. Super. Məsələ nədir? 1493-cü ildə Heydər Əliyev, əziz vətənlər, gözəl bilirdi ki, Elçibəy hakimiyyətinin devrilməsi nəticəsində torpaqlar işğal da oluna bilər. Azərbaycan dövlətini itirə bilər, hamısı bilirdilər, gözəl bilirdilər. Amma vəzifə hərisliyi, mururda isə o qədər gözlərini örtmüşdü ki, onun bezən deyildi ki, öldü qaldı, onun nə bezən deyib, 1 milyon Qarabağlı vətəndən didərgisi 30 il. 30 il. Nəsillər dəyişdi, öldü getdi. Sonra küsur uşağı idi. O nə qanırdı ki, dövlət dövləti nədir ki, fikirləşsin ki, bu məqamda bunu eləmək olmaz. Əslən vətənlər, mən özüm izləyirəm, bilirəm ki, müəyyən cəhbələrdə doğrudan da yersiz şəhidlərimiz olub. Şəhidlərimiz çoxdur. Bunu mən gözəl bilirəm. Amma bu problemlərin həlli vaxtı indi deyil ki, proses qutarmayıb dik hələ. Yox, hələ, yox. Düşmən təslim olmuyor be. Ən qaynar momentidir qaqda. İlham Əliyevə bizim şəxsi münasibətimizdən, onun bizə şəxsi münasibətinə asılı olmayaraq, bizim dövlətimiz üçün o böyük bir təhlükə var. Bu təhlükə soğuşmuyor. Bu günləri Bakı şəhərində, Azərbaycanda stabilliyin pozulması istiqamətində atılan istənilən addım Azərbaycan ordusunu arxadan vurmaqdır. Mənim övladım orada mühasirədədir, erməni üzbəyüzdür. Baxın, ha siz. Mühasirədədir, ha, Azərbaycan ordusu. Orada Sülməramın dediyin o qulba var, Rus. O istənilən vaxt silahını çevirib səni orada məhv edə bilər. Biz nəyə qalırlar da asiyyət eləmədilər, hər şey oldu. Ona görə bu şeyləri nəzərə alaraq mən xahiş edirəm. Qətiyyən belə provokator getmək olmaz. Yəni deyirəm, biz nə İlham Əliyevik, nə Heydər Əliyevik, nə Surət Sönovuq, nə də 1493-cü də Surəti dəstəkləyənlərdənik. Ki, gözümüz gibi, ah ki, mənə nə vecmədi, durəm məni söhüb, təhqir edib və bəni həbs edib, eynibdi, yıxacaq mey bunu. Nəticəsi düşünmədən nə olacaq? Bir deyək, 30 il nəticə budur, bax. Nəticə budur, 6 rör işğal olunur, 1 milyon qaçqın. Milyardlarının sərvətimiz getdəlidir. İndi İlham Əliyev mənim evişimi dağıdıb deyə, mənə düşməndir deyə, mən durub indiki məqamda dövlətimin əleyhinə xayalı çağırmam üstələrə. Yox, yox, qətiyyən. Xahiş edirəm, hamı ayaq olsun. Bu şey imkan vermək olmaz. Bu prosesi çatdırmalıyıq başa, qutarandan sonra yəqin ki, İlham Əliyev başa düşür ki, mütləq bu məsələlər araşdırılmalıdır. Bu Qiyas Abbasov
Nəyə görə Rusiya orada öldürülməsinə imkan verdi, şərait yaratdı? Və ya da nəyə görə bir cəbhədə bu qədər bizim şəhidimiz var? Və ən pisi də Rüstəm müəllim, mən də olan məlumatlar görəsən vətənlər. Şəhidlərimizin arasında 2-3 ay cəmisi xidmət edən 18-19 yaşlı cavanlarımız var ki, buna görə Zakir Əhsanov nəsli ilə cavab verməlidir. O, Kərəm Vəliyev cavab verməlidir. Prezidentlər heç vaxtı orada getməməlidir. Elə şey olmamalıdır orada. Bu barədə istəyirəm sizə fikrinizi deyəsiniz. Tamaşaçılar da kim istəyirsə zəng edib danışa bilər. Buyurun. Qurban bəy, o çağırışlar ki, var ki, nə bilim, kütüya xalqı çağırır filan elib, o çox ən mənasız, bugün üçün o ən mənasız söhbətdir. Ona heç bir getmək olmaz, heç bir yol vermək olmaz. Bir mənalı, mənim fikrim buna, bax, bu söhbətə qarşı belədir. İndi qaldı ki, o şəhidlər haqqında mən o haqda məlumatım yoxdur. Nə qədər həlak olub, Allah hamısına rəhmət eləsin, hamısını qarşında baş əyirik. Amma o ki, oradakı 18 yaşlı cavan uşaqlar, yeni çağırışçılar var. Ona görə sözün həqiqi mənasında məsuliyyət daşıyan insanlar ona cavab verməlidirlər və çox güman ki, cavab verəcəklər. Bax, bu haqda bunu deyə bilərdim. Özcə buyurun, hansı sualınız varsa buyurun, mən çalışaq bir yerdə aydınlaşdıraq, nəyəsə. Başqa bir vacib sualdır, hamı narahat edilən sual odur ki, İlham Əliyev tərtər cinayətkarlarını ordudan kənarlaşdırmadan bu qədər böyük əməliyyatı aparmaqda risk eləmədi ki. Nəticə göz qabağındadır, bu qədər şəhid var. Birisi deyir, Türkiyə böyük əməliyyat keçirir, ya Amerika böyük bir əməliyyat keçirir. 2-3 nəfər şəhid olanda ailəm qatışır bir-birinə ki, böyük dikimiz var. Biz deyilir, adamlar toyuq kimi qırırlar, vecdanə deyil, elə onun bunun balasıdır. Bir də Rüstəm müəllim, sizdə məlumat var yoxsa, bilmirəm. Azərbaycan ordusunun rəhbərliyi hamısı sonsuzdur. Ya Azərbaycan dövlətini bu idarə edənlər hamısı sonsuzdur bula. Bax, o çox maraqlı məsələdir, bəli. Çox maraqlı məsələdir. Nəyə görə bu günlərdə bir dənə generalın uşağı şəhid olmayıb, qazı olmayıbdır? Xeyr ola, bir dənə üzrə başçının, nə bilir, aparatda işləyənlərin, milyarderlərin niyə uşaqlara biri də şəhid olmayıbdır? Niyə? Biz indi danışırıq da, məsələ, xalqın birliyindən danışırıq, xalqımız birdir, birləşibdir. Birlik onda olar ki, siyasi hakimiyyət, icra qolu, ümumiyyətlə hakimiyyətdə olan rəhbərlərin hamısının uşaqları da hərbi xidmətdə olardı, hamı da bir yerdə gedərdi, kasıblı, varlı, elə şey olmamalıdır. Amma burada elə yalnız müəyyən bir təbəqə daim çağırışa gedirsə, müəyyən təbəqə müharibə gedir, qalanları küçələrdə avtosluq eləyirsə, bu, bilirsiniz, bu birlikdən söhbət gedə bilməz burada. Və bir gün geç, tez bu bir gün öz pis tərəfini göstərə bilər. Və göstərər də yəqin ki, çünki bunu belə başına qoymaq olmaz. Hamı Vətən hamınındır, hamı da buna cavab verməlidir. Bax, mən belə düşünürəm. Bu dəqiq görürsünüz, yazıbdır Mail Quliyev. Yazır ki, mənim bacımın nəvəsi də 19 yaşı var, yaralanıbdır. Bu təcrübəsi uşaqları döyüşü kimi apa, başa düşmədim mən. Bu əməliyyətə necə hazırlaşıblar ki, 2-3 saat xidmətdə olan əsgərlər aparırlar, o da şəhid edirlər. Niyə? Bax, bu, burada, Qurban bəy, burada elə o qəst də ola bilər. Siz deyirsiniz, çünki o generallar hansılar ki, tərtəri törədənlər, onlar yerindədirlərsə elə hər şey eləyə bilərlər. Həmən elə o, nədir, sülh məramları ateş asmaq da bəlkə elə o vertoliyot, vurulan vertoliyot kimi bir şey olub bəlkə, çox güman ki. Provokasiyon olubdur bir dənə. Amma əvəzində görürsünüz də, yəqin baxmışsınız, bu Tərtər qatili Maiz Bərxudorovu reklam edirlər. Kişinin oğlu orada əsr götürmüşlər. Metallon yığır, metallon yığır. Reklam edirlər. Metallon yığır. Bu Lavrovun Rusiyanın son bu hadisələrə mövqeyi haqqında nə bilirsiniz, nə deyə bilərsiniz? Onu deyirik, axırı bu gün deyəsən qulaq asın, deyir ki, Ermənilər tanrılar, Qarabağ, Azərbaycan torpağı məsələ bitib, amma mən onların səmimiyyətinə inanmıram, Qurban müəllim. Demək, əgər onlar bir şeyə qarşı ki, bicanəlik göstərirlər və Rusiya ki, bir şeyə qarşı bicanəlik göstərir, demək, sonra ona ən pis formada müdaxilə edir. Necə Ukraynada o hadisələr baş verəndə, 13-cü ilin axırlarında, noyabrında, dekabrında
həmişə deyirdilər ki, o Ukraynanın öz daxili işidir, biz ona qarışmayacaq, biz ona qarışmayacaq. Axırda ən iyrənc formada müdaxilə elədilər. Elə də bizdə çox dedilər, məsələ, birinci Qarabağ müharibəsi dövründə deyirdilər, müharibə Azərbaycan ərazisində gedir, ən pis iyrənc formada müdaxilə elədilər, raket atmaqla, bombardıman eləməklə Bakını, Şuşanı, başqa şəhərləri. İndi də sözün açığı mən ona belə səmimiyyətlərinə inanmıram ki, nəsə demək, iyrənc bir formada onlar nəsə planlaşdırırlar. Mən bax belə başa düşürəm. Ən azından Allah eləsin ki, mən yanılım, Allah eləsin ki, mən səhv olum, amma ehtiyatı buraxmaq olmaz, hər halda diqqət mərkəzində saxlamaq lazımdır ki, onlar hər an nəsə bir pis hərəkətə yol verərlər, verə bilərlər, verməyə qadirlər. Bax belə. Hər halda bu tərtər qatillərinin əvvəlcədən zərərsizləşdirilmədən, cəzalandırılmadan belə bir məsuliyyətli əməliyyat keçirmək və həmin o qatillərə də səlahiyyətlə vermək, bu nəticəsi budur. 200 sarı uşaqlar öldürülür. Hətta belə mənə bir məlumat verdilər ki, bizim hansısa hər birisə bütövlükdə məhv edilib. Bütövlükdə. İndi cizlər... Onu dəst edirlər onda. Öyle şey ola bilməz. O nədir, o nədir operasiyadır ki? Mən başa düşürəm, onların mövqələri var, nə bilim, pozisiyalar, qruplar, neyinlər, uzun müddətli yüksəkliklər onlarda, o ermənilərdə olubdur. Da bu dərəcədə yox. Axı onları vururdular nə bilim bayraqlarla ya başqa pilotsuz aparatlarla vururdular. Hər halda hərbi isə bütövlükdə məhv olmaq bu nə deməkdir? Bu da əməliyyatların keçirilməsində çox böyük nöqsanlara yol verilibdir. Onun planlaşdırılması düzgün olmuyor. Operasiya planlaşdırılması düzgün olmuyor. Hərbi plan düzgün qurulmuşdur orada heç. Əməliyyat qutarandan sonra yəqin ki, bunu araşdırarlar, cəzalandırırlar. Ştab demək, orada demək, o ştab düzgün işləmir. Ştabın qurduğu plan düz olmuyor. Bax, belə deyək. Ya kəşfiyyatın, kəşfiyyat məlumatı kifayət qədər olmuyubdur. Kəşfiyyat pis işləyib orada demək, məlumat olmuyub. Onun əsasında nəsə quralar, planlaşdırarlar. Haradan necə hücuma getmək, necə yaxınlaşmaq. Minalar, minalanmış ərazilər haqqında məlumat olmuyubdur. Heç tür yüksəklər haqqında çox demək hazırlıqsız olub, ona görə çox itki verilə bilərdi. Mən başa düşürəm, bəli, hücuma keçən tərəf çox itki verir, həməşə. Bəli, o olur. Amma əgər o həddindən çoxdursa, bu demək düzgün planlaşdırma olmuşdur. Bax, bunu belə demək olar. Ermənilərin itkisi haqqında da dəqiq bizim məlumatımız yoxdur, amma bizdə başqa şeydir. Söhbət ondan gedir ki, faktlar var ki, 2-3 ailənin əsgərin göndəriblər. Bax, elə olur, həmən o planlaşdırmanın nəticəsidir. Dəfn proseslərində tabutun boş çıxması, nə bilim. Neçə adamın haqqında deyir, şəhər xəbəri gəlib, sonradan da tapılıb ki, adam ölməyib. Onun valideynlər ölüb gedib da adamlar. Dostlar, meyit ortalıqda olmadıqca, bir adamın öldüsü haqqında qərar vermək qətiyyən olmasa, deyə bilərsən ki, itkin düşüb. Amma öldü deyə bilməzsən, meyyət yoxdursa. Bizdə adamı gətirirlər ki, yox, ölübdür, baxdırırıq. Sonra zəng edirlər ki, mən ölməmişəm, mən sağam. Bunu kim eləyir, bunu hansı naş adam eləyir, bunu qəstənəm eləyirlər, insanların əsəbləri mi pozurlar, bu nə ilə bağlıdır? Burada mən qəst görürəm sözün açıq, vallaha. İndi adam, o deyir, belə bir söz var, deyir, neto tela, neto dela. Belə bir şey deyirlər. Ki, bu meyit yoxdur, Allah rəhmət eləsin. Meyit yoxdur, sən buna nə deyə bilərsən ki, bu adam hardan bilirsən? Bəlkə itkin düşür, bəlkə yaralıdır, bir tap göstər, bir qərar qəbul elədir. Özə neçə illər keçməlidir ki, onu məhkəmə vasitəsilə ölmüş hesab eləyəsən. Sən adam, özədə o adamı siyahdan çıxardasan. Sən bir günün içində... Belə qərar verir ki, bu ölübdür, sonra da gəl, adam tapılsın, bunun elə valideynlərdə bu hansı zərbədir? Demək, bu qəsd, burada qəsd məsələsi var, ara qarışdırmaq məsələsi var, provokasiya məsələləri də çoxdur. Mənə bax, belə gəlir, mənə belə gəlir.